Salam dəyərli izləyicilər, hər birinizə salam ayırıram. Yeni bir video ilə qarşınızdayam. Bu dəfəki videomda izləyicilərimizin istəyinə uyğun olaraq sahibkarlarla bağlı video çəkirəm. İzləyicilərimiz bizə yazırdılar, çoxdan yazırlar və sahibkarlara dəstək proqramı haqqında, yəni maddi yardım haqqında məlumat almaq istəyirlər. Xeyir vaxtı bizə yazırlar, biz isə daha çox 190 manatla bağlı videolar çəkirik, ancaq istədik ki, bu dəfə sahibkarlarla bağlı video çəkək. Növbəti videomda qeyd etdim ki, 190 manata bağlı yeni video gələcək, ancaq bu çox çətin bir səbəb olacaq. İndi isə sahibkarlarla bağlı videonu çəkirəm sizin üçün. Bəli. İzləyicilərimiz bizə xeyli vaxt yazırlar ki, bəs sahibkarlar haqqında? Çünki bildiyimiz kimi sahibkarlara da dəstək maddi yardım verilir və izləyicilərimiz də bizə bildirdilər ki, bu vaxt da məlumat verin, məlumatımız yoxdur. Mən düşündüm ki, bu vaxtda video çəkim. Bəli. Artıq yanvar ayı üçün fərdi sahibkarlara eyni zamanda digər sahibkarlara və digər iri restoranlara sahiblərə və digər fərdi sahibkarlıqla məşğul olan şəxslərin maddi yardımı, yəni 250 manat istərsələr digər məbləğlərdə işçilərin işçilərin maaşının, yəni qarşılanması, xərclərin qarşılanması üçün fərdi sahibkarlara maliyyə dəstəyi olunur. Pandemiya dövrü üçün maliyyə dəstəyi olunur və bu dəstək Yanvar ayında da artıq verilməyə başlanıb və bir çox sahibkar artıq 250 manat məbləğində dəstəyi alıblar və yaxud almaq üçün gözləyirlər. Gözləyən izləyicilərə bildirim ki, artıq sıralama ilə 250 manat məbləğində, yəni 250 manat sırf fərdi sahibkarlara mikro dəstəy proqramıdır, ancaq digər sahibkarlara, məsələn, restoranı olan sahibkarlara onların işçilərinin bir hissətinin xərcinə ödənilməsi məqsədi ilə ödəniləcək maddi yardımda yanvarın sonuna qədər, eyni zamanda ola bilərsən ki, fevral ayına da keçsin və özəlməyə davam edəcək. Yəni narahatlığı əsas yoxdur. Fərdi sahibkarlar və digər sahibkarlar maliyyə dəstəyini alacaqlar. İzləcilər bizə çünki çox yazırlar, narahattırlar çünki bəzilərinə köçməyib 250 manat məbləğində yardım, eyni zamanda işçilərin xərcinin qarşılanması üçün yardım köçməyib. Buna görə də bizə yazırlar, soruşurlar ki, "Bəs köçəcəyimi, necə olacaq? Mən almamışam, kartıma pul köçməyib." Hesab həkimi suallar verirlər və biz də demək istəyirik ki, narazılığa əsas yoxdur. Sahibkarlar üçün 250 manat və işçilərin maaşının qarşılanması məqsədi ilə maliyyə dəstəyi növbəti günlərdə davam edəcək və hissə-hissə hiss olaraq köçürülməyə davam edəcək. Maliyyə dəstəyini yəni almayan insanlar narahat olmasınlar. Növbəti günlərdə onlar da öz maliyyə yardımını alacaqlar. Kimisi 250 manat alacaq, kimisi isə və başqa məbləğlərlə də alacaq. Bu onların vergi ödəmə qabiliyyətindən asılıdır. Təbii ki, eyni zamanda xatırladım ki, əvvəlcədən qeydiyyatdan keçmiş şəxslər alacaqlar. Hansılar ki, hansı insanlar ki, 10 avqusta qədər qeydiyyatdan keçiblər bu barədə və həmin şəxslər növbəti dəfə, yəni yanvar ayında, eyni zamanda əgər fevral ayına verilsə, yəni hələ ki bu fevral ayı barədə dəqiq məlumat yoxdur, ancaq fevral ayında ola bilsin verilsə, fevral ayında da alacaqlar. Halalisi isə köhnə qeydiyyatlar verilir. Yəni köhnə qeydiyyat avqustun 10-na qədər davam edirdi və avqustun 10-u son günüdür. Avqustun 10-u kim keçibsə, son olaraq qeydiyyatdan həmin şəxslərə verilir. Yəni əvvəlki şəxslərə yoxlama aparılır və ödənişlər həyata keçiriləcək. Almayan şəxslər heç bir şəkildə narahat olmasın. Sıralama ilə, yəni bu siyahıya uyğun olaraq köçürülür və siyahıda da bildiyimiz kimi ad-familiya söhbəti var və buna görə də sıralamada ola bilsin gecikmələr olsun. Ola bilsin fevral ayında da keçsə, həmin yanvar ayında ödənilir. Ancaq yenə də 250 manat məbləğində maliyyə dəstəyi eyni zamanda digər sahibkarlar üçün onlayn işlərin qarşı ə, xərclərinin qarşılanması üçün maliyyə dəstəyi növbəti günlərdə davam edəcək və ödəniləcək. Bunun üçün artıq rəsmi açıqlama da verilib. Həmin rəsmi açıqlamanı videonun altındakı linkə qoyacam. Daha doğrusu videonun altdakı yoruma qoyacam linkini. Oradan basıb izləyə bilərsiniz. ATV kanalında da həmin xəbər verilib, Sosial Müdafiə Nazirinin öz YouTube kanalında da bu haqqında məlumat verilib, eyni zamanda saytlarında da məlumat var bu haqqında. İstəsəniz oradan linkə tıklayıb izləyə bilərsiniz həmin videonu. Və bir daha qeyd etdim ki, yəni heç bir narahatçılıqası yoxdur. Xüsusilə də bizə yazıb sual verən izləyiciləri bildirmək istəyirəm ki, yəni fərdi sahibkarlara onların da 250 manat məbləğində yardımları növbəti günlərdə ödəniləcək və maliyyə dəstəklərini alacaqlar. Bu qədər əziz izləyicilər, bu videonu yekunlaşdırıram. Əgər hansı videonu çəkməyimizi istəyirsinizsə, bizə yorumlarda bildirin. Eyni zamanda xatırladım ki, 190 watta bağlı yeni məlumatları verəcəm sizə növbəti günlərdə. Ola bilsin sabah yeni video atdım 190 watta bağlı. Eyni zamanda bəzi izləyicilər soruşur, "Bəs 250 manat məbləğində fərdi sahibkarlara yardım edilib, 190 watt niyə verilmir? Yanvar, yanvar ayı üçün, çünki yanvar ayı üçün" 250 manat məbləğində fərdi sahibkarlara yardım edilirlər hazırda. Ancaq bəzi izləcilər də sual verir ki, bəs 250 manat ödənilirsə, fərdi sahibkarlara bizim onlardan əksiyimiz nədir? Bizə niyə ödənilmir 190 manat? Bəs yerdə qalan insanlar nə ilə məldir? Fərdi sahibkarlara pul ödənilir. Bəs işsiz şəxslər nə ilə məldir? Ancaq təbii ki, bu qərarı verən Nazirlər Kabinetidir, Sosial Müdafiə Nazirliyi idi və onlar hələ ki fərdi sahibkarlara dəstək göstərirlər. Olsa növbəti günlərdə də 190 manatla köçə bilər. Bu həftədə video gələcək növbəti günlərdə və biz 190 manat haqqında rəsmi qərarı gözləyirik və rəsmi qərar çıxanda da sizə məlumat verəcəyik. Bu qədər əziz izləyicilər, videonu yekunlaşdırıram. Növbəti videoda görüşmək ümidi ilə özünüzdən məhəbbət olun.